al indi oturdan bu şahitliyindən sonra gözümün qabağından keçirdi, deyirəm bu uşağılı qurbanlıq gəldi. Gəldi, qurban kimdə getdi. Tofiq Rzayev oğlu Vüsal ilə qürur duyur. Çünki onun evinin, ocağının, yuvasının kiçik oğlu Vüsal qəhrəmandı. Vüsal Rzayev xeyir və şər mübarizəsində, yəni 2-ci Qarabağ müharibəsində qəhrəmancasına şəhid olub. Vətənə bağlılığı bir başqa idi şəhidimizin. O, bu sevgisini içində böyüdürdü və zamanı gəlincə də könüllü döyüşə gidərək vətənə olan sevgisini, bağlılığını döyüşdə vuruşan qardaşları ilə birgə göstərdi və son nəfəsinə kimi vuruşdu. Vüsalın atası olmaqla şəhid Vüsalın atası olmağın arasında nə fərq var? Vüsalın atası olmaq asandır. Amma şəhid Vüsalın atası olmağı daşımaq belə. Yəni oğul ataya layiq olmalıdır. İndi mən çalışacağam oğluma layiq olum. Mən deyir, bu işdə işləyəmərəm. Mən deyir, elə işdə işləməliyəm ki, qabağa gedim, yüksəkliyə qalxam. Sonra da bu gəmi işinə istədi, nəsə qismət olmadı. Gəmiyə də, onu da deyirdim ki, yüksəklik istəyirsən də, gedərsən, oxuyarsan, vəzifə alarsan. İndi Allah da elədi ki, o hamısından üstün bir ucralığa qoydu. O istədiyindən də oca yerə getdi. Elə o yerdə özü istəyirdi. İstədiyi yerə də getdi. O dəfn olunanda, tabutunu gətirəndə ağlamadım. Heç gözümdən yaş çıxmadı. İnanırsınız, cəmat ağlayırdı, tabutun üstünə yıxılırdı. Mənim gözümdən bir qram yaş çıxmadı, nə ağlamadım. Ancaq elə ki, Allah tərəfindən Vüsal mənə dilə gətirdi, orada danışdım mən. Vüsal gözümün yaşını sildi. Çünki çox adam gördüm orada. O qədər millət binanın qabağı adamla doluydu. Nə bilim, mən orada fəxrlədim uşağımla. Fəxrlədim. Bildim ki, onda bildim ki, şəhid olmaq nə deməkdir. Deyirdi, yox, amma hər adama qismət olmur, şəhid olmaq, hər adam o qədər döyüşlərə gedir, hər kəsə şəhidliyi yazılmır ki. Valla, mən hələ də özüm də inana bilmirəm ki, Vüsal yoxdur. Ancaq hamısında var, bütün qonşular üçün çox ağır bizə xəbər oldu, zərbə oldu. Elə bir ki, mənim elə öz evimdə, öz ailəmdə, öz övladım kimi idi Vüsal da mənə. Mənə də çox pis təsir elədi. Elə bugün də hələ özümə gələ bilmirəm ki, Vüsal yoxdur. Nə bilirəm, yenə blokdan düşəndə rastlaşacaq, yenə burada deyəcək, Sevil xala, necə sən nə lazımdır, nə kömək edin. Heç cür barışa bilmirəm, razılaşa bilmirəm, inanmıram. Vüsal indi hər kəsin qəlbində, hafizəsində yaşayır. Amma ən dərin xatirələrini qardaşı ilə buraxdı. Onun yoxluğunu hələ də həzm edə bilməyən doğma qardaşı Tural Rzayev ilə. Qardaşımla həmişə də qürur duymuşam, sağlığında da, hər zaman. Həmişə, necə deyim, bir qardaş kimi ancaq güləşirdik, zarafatlaşırdıq. Hər zaman da o ən çox uzanırdı, işsiz idi, uzanırdı. Yatırdı, gəlirdim, onu incidirdim, dedim ki, daha adam nə qədər uzanır. Elə-elə əsəbləşirdi, güləşirdi, belə də işin işin. Hətta mən, məsəl üçün, yatandı belə, gəlirdi, bilirim ki, gəlib yanında yatıb, qucaqlayıb yatıb. Mən dediyim, demişdim onsuz da ona, elə bilmədiklərim oldu, yəni, mən ona sözlər vermişdim, demişdim ki, misal, bu ayın axırı məsəl üçün onun telefonu dəyişmək istəyirdi, işləmirdi yaxşı, demişdim, sən alacaqam, əynində, yəni, paltar zada az idi, onu demişdim, alacaqam, mən paltarlarımı giyinirdi, indi mən onun paltarını giyinirəm, bu onun paltardır. İndi Azərbaycan xalqı Vüsalına çatan Vüsal kimi şəhidləri ilə qürur duyur. Xatirəsini ehtiramla anır. Çünki onlar Azərbaycan ordusunun qüdrətini bütün dünyaya göstərdi və 30 illik vətən həsrətinə son qoydu. Yaşasın ölməz şəhidlərimiz.